Moskvada Xalq Təsərrüfatı Nailiyyətləri Sərgi Mərkəzindəki Azərbaycan Pavilyonunda Moskva Şəhər Qara Qarayev adına Uşaq Məktəbinin konserti keçirildi. Konsert iştirakçıları Qara Qarayevin, Şopenin, Vagif Mustafazadənin və başqa bəstəkarların əsərlərini ifa etdilər. Dahi Azərbaycan bəstəkarının adını daşıyan məktəbin xorunun ifasında Qara Qarayevin gənclik mahnısı isə Azərbaycan dilində səsləndirildi. Konsertimiz Mədəniyyət İşçiləri gününə həsr olunub. Bugün Qara Qarayevin də musiqisi daxil olmaqla məktəbimizdə tədris olunan digər klassiklərində əsərləri səsləndirildi. Koronavirus səbəbindən tətbiq olunan məhdudiyyətlərdən sonra bu bizim üçün çoxdan gözlənilən bir hadisədir və konsertin Azərbaycan pavilyonunda keçirilməsindən çox məmnunuq. Qeyd edək ki, hər il məktəbdə görkəmli Azərbaycan bəstəkarlarının xatirəsinə həsr edilən müxtəlif tədbirlər keçirilir. İqbal Rüstəmov, Real Televiziyasının Rusiya Bürosu, Moskva.